Qazaxıstanda yerli ixtişaş və qiyamlar səngimək bilmir. Belə ki, Almatı şəhərində yenidən atışma başlayıb. Qafqaz İnfo xəbər verir ki, bu barədə TASS agentliyinin müxbiri açıqlama yayıb. Onun açıqlamasından az sonra müxbirlə əlaqə kəsilib. Şahidlərin sözlərinə görə hazırda Almatıda güclü partlayış səsləri eşidilir. Qeyd edək ki, bugün səhər saatlarında da Almatıda hərbiçilər və silahlı kütlə arasında intensiv atışma baş vermişdi. Hətta bir neçə hərbiçinin öldürüldüyü də bildirilir. Prezident Tokayev isə nümayişləri yatırmaq üçün yerli güc strukturlarından əlavə Rusiya başda olmaqla bir sıra ölkələrdən kömək istəyib.